Rəşad Dağlı'nın söhbətindən yaxınki xəbərim var. Bu niyə belə olur? Rəşadın yoldaşı bizim üç yoldaşımız olubdu. Rəşadın özünü çox yaxşı tanıyıram. Evlatlarınızın şəklini bayağı şəkildə yayımlamaq o qədər də yaxşı bir şey deyil. 15-16 yaşında Ağa Səlimin çayxanasında, Rəzində ofisant işləyirdim, malış təxəllüsü ilə. Türmələrə qreb olaraq göndərirdi, kimlərəsə əl tuturdu. Hüseyin Dəryanın replərində meyxana var idi. Hansı ki insanların qanındadır. Hüseyin Dərya Azərbaycan repini yaratdı. Çingiz o məclislərdə özünə bu qədər hörmətlə yanaşır. Bunun qozuna da deyir kim kimdir. Ay yaxınlaşdı şəkil çəkilsin, nəsə götə girər deyil əsir. Yoxdur, onu gördü mən hörmət edirəm. Niyə görə pastayı uzdurdun? Ha, bu, çox. Nə qədər vermişdi? Birincisi ona görə ki Tibu başıma uşaq idi. Tibu qalib gəlməli idi. Neydi pərəsdə? Ama yox. Usta deyir ki, Ukraynalılar nazistdir. Kardeş, orada çorunucu opacaq eşitmişsən ha? Onlar çox qorxaqdılar. Yani şakal kimi 5 nəfər, 10 nəfər düşsün, tulka bulundursun, neynəsin? Azərbaycanda bir de Ukraynada. Ən böyük verdiyin rüşvət nədə olur? Ya qribinlər, ya manatlar. Deyirəm, nə oldu, rüşvət yığışdırıldı. Deyir, yox, alırlar. Sadəcə deyir, həbslər var, falan var deyir, indi daha çox alırlar. Basma uşağı, prodüsor, İdris Cəfarovun qonağıyıq. Xoş gördük. Nə var, nə yox? Sağ ol, sağ ol, ay brad. Xoş oldu görmək. Vasimin uşaqlarını salamlayıram. Bakının bütün özəl, gözəl məkanlarının uşaqlarına eşq olsun. Azərbaycanda bir də Ukraynada. Ən böyük verdiyin rüşvət nə qədə olub? Ya qribindən, ya manatla? Mən Ukraynada ümumiyyətlə rüşvət verməmişəm. Açığı deyim, çox qəribə səslənəcək. Doğrudan da mən rüşvət verməmişəm. Çünki mənə, amma bizimkilər rüşvətə meyillidirlər. Bizimkilər deyirdi, aa gəl bir dənə tanış var, giriş çıxış peçat vurur, nə bilim 5 manat. Gəl buradan miqrasiyondan sənət alaq, güya xəstə olmuşsan. Mən heç nə etmədim. Mən 5 ilin tamamında gəldim Azərbaycana. 120 gün Azərbaycanda oldum. Ondan sonra qanuni olaraq Ukraynaya girdim və rəsmən sənədlərimi qeydiyyata etdim. Çünki yaşlandıqca başa düşürəm ki, ən yaxşı məsələnin həlli düzgün həlli. Azərbaycanda da mən məsələ son zamanlar təbii ki mənim bəyənmədiyim müəyyən ardıcılıqlar var. Amma məsələ asan xidmət. Biz əvvəllər nəyə rüşvət verirdik? Yadınıza gəlir xarici dillərin yanında pasport alanda gəlir, nə bilim 100 dollar verirdik ki o çirid alaq. O birdə. Sonra nəyə rüşvət verirdik? JK gəlirdik ki arayış vermələ, nə bilim A1 almalıyam, evi satıram. Yani Jek deyirdi ki, müdür 100 dolara qol çəkir. Bunlar hamısı bugünkü gün yoxdur. Bunu yani yaxşılığa doğru olan dəyişikliklərdir demək lazımdır. Çünki 9 il mən yox idim, gəlmişəm, görürəm ki, pasportu getdin, rüsumu ödədin, götürdün. BT-də işim var, getdin Asana, elədin. Yani texnoloji keçmiş Sovet ölkələrinin çoxunda olmayan bir üstünlükdür ki, bizdə var. Hı. Amma təbii ki, mən rastlaşmıram, amma bu rüşvət təbii ki, qalıb gömrük sistemidir. Gömrük sistemidir, nə bilim, hər hansı ola bilər, kamera, mən maşın sürmürəm, rastlaşmıram, ola bilər kimsə kameraya düşdü, kimsə içkili saxlayıblar. Bu yaxınlarda gömrüyün rəhbərliyi dəyişdi, 3 ay sonra bir sahibkar dostumuz var, zəng elədim, deyirəm, nə oldu, rüşvət yığışdırıldı. Deyir, yox, alırlar, sadəcə deyir, həbslər var, falan var, deyir, indi daha çox alırlar. İdris, qardaş, uzun illərdə prodüsorsan. Bax, məsələn. Sən bilirsən də bu Tupak, Hüseyin Dərya, Məşəd Baba, Rəşad Dağlı. Bunlar hələ bədahətən söz deyən oldular da, la freestyle-za. Baxınızı dəfə də ki, bu Rəşad Dağlı'nın söhbətindən yaxınki xəbərim var. Bu niyə belə olur? Şöhrətdəndir, yoxsa bunlara göz deyir? Mənim subyektiv yanaşmam budur ki, mən Rəşadın yoldaşı bizim iş yoldaşımız olubdur. Rəşadın özünü çox yaxşı tanıyıram. Təmkinli, səbirli, mədəni bir insan. Sadəcə Rəşad o qədər diqqət mərkəzindədir ki, məsələn, siz maşını saxlayırsınız, görürsünüz maşınınızın arxasında kimsə kəsib saxlayıb çıxıb gedib dükana, əsəbləşirsiniz. Gündəlik həyatda o qədər məişət problemləri bizi qıcıqlandıra bilər ki, bəlkə də biz kriminal xəbərlərə baxsaq, gün ərzində bir 50 dənə belə hadisə olur ki, kimsə sinir sistemi dözmür, sadəcə müəyyən hadisə baş verir. Şəxsiyyəti o qədər gündəmdə və diqqət mərkəzindədir, onun yaşam tərzi, onun elətdiyi əməllər. İnsanlar ona görə etiraz edir ki, bu cür
əməllərlə bu cür yaşayış tərzi olan insan nəyə görə bu vəziyyətə düşdü? Amma bu adi bir halda hər bir insanın başına gələ biləsi bir hadisədir bu. Nəzər də çox aktualdır. Çünki bəziləri hətta bugünkü gün onu iddia edirlər ki, evladlarınızın şəklini bayağı şəkildə yayımlamaq, xoşbəhliklə paylaşmaq o qədər də yaxşı bir şey deyil. Məsələ, rusların bir sözü var ki, şəstiri bitti şunu. Bəlkə də buna görə bəzi hətta çox məşhur idmançılar kariyeranın pikində çıxıb getməyə də bacarmaq lazımdır ki, insanların xatirəsində elə belə də qalsın. Hüseyin Dəryada da yeni problemlər olub. Hüseyin Dərya 15-16 yaşında Ağa Səlimin çayxanasında, Rasimdə ofisant işləyirdi. Malış təxəllüsü ilə. Hüseyin Dərya sonra qazamat həyatı yaşadı. Hüseyin Dərya ola bilər ki, mən onunla həm bir yerə çalışmışıq, həm dost olmuşuq. O həm şov biznesdaydı. Amma həyatı baxışları belə deyək də, artıq türmə həyatını görmüş insanlar ideologiyasından dururdu. Düzgünlük, bu səhvdir, bu yanlışdır. Müəyyən ideologiya çərçivələrində yaşayan bir adam idi. Ona görə eyni durumdaydı. Onun üçün çox çətin idi haqsızlığı qəbul etmək. Ey mənim canımdan əziz canım, mənim ilk peşiyim, mənim son ünvanım. Mən yaşamasam da həyatımı təki sən yaşar Azərbaycanım. Təbii ki, Hüseyin Dərya da böyük bir... Yəni, bu insanın həyatı barədə kino çəkilsə, bu bir faciədir. İnsan ofisant olur, türmədə yatır, həyatın ən çətinliklərini görür, həyatda yəni bir aqsaqqal, ata dəstəyi görmür, qəfil qalxır bir pik zirvəyə, böyük pullar qazanır. Hüseyin Dəriyə 2002-ci ildə yeni il ərəfəsində 15 min dollara yaxın pul qazanmışdı. O dövrdə bu pulla 2-3 otaqlı mənzil almaq olardı. Yəni, çox böyük pullarıydı. Və bununla belə sonda ehtiyac içində dünyasını dəyişir. Bəs bu pulu qazanıb nə edirdi ki? Pulu Hüseyin o dövrdə yadımdadır ki, yəni 2000-lərin əvvəli idi, türmələrə qrev olaraq göndərirdi, kimlərəsə əl tuturdu. Yəni bu adam deyəsən ki, ev aldı və ya hansısa bir məşuqəyə pul xərclədi. Yox, Hüseyin dəyəri ancaq belə düzgün çərçivə içindəki və pulu çox rahatlıqla da xərcləyirdi. Bir dostum var, suba yaşlarında bizi görür, deyir, ala, biz deyir, bu zibilə düşmüşü də, sən nə üçün deyir, keyf çəkirsən? İndi bildiyimə görə bilmirik də, subaysan, yoxsa bu Siyanın papidosu ilə şirin çay içmirsən? Yox, bir şəxsi, yəni o şey deyil ki, məndə ailə də var, amma mən məsələn toy eləməmişəm, mən nə qədər toy təşkil eləmişəm, o qədər irgəncilikdir mənim üçün, o 300 nəfər çağır, qaqaşım gözləyirəm səni, bu gəlmədi, bu. Mən nə edirəm o stresi yaxı? 2 həftədə bir dəfə ailəni götürürəm, arasa çıxıram, vaxt keçirəm ailə ilə, məsələ üçündə bu da mənim bir yaşadığım qarmoniyadır. Xoşbəxtli sakitçilikdir, hər sizə o prinsip. Xoşbəxt, hətta o pulla bölgü zad var, o şeyin qasanıb zad göstərir zad, mən onların çoxunu tanıyıram da, o qədər boş və bədbəxt adamdırlar ki, çünki insanların gözləntisi də odur ki, uy, bu necə yaşayır? Amma əsr xoşbəxt adamlar, məsələ, Çingiz çox xoşbəxt adamdır, Mustafayev. Çünki daxili qarmoniyası var. Dini yerində, imanı yerində, baxışı yerində, əməli yerində. Я был в Баку. Вау. Три раза. Его сердце там, не знаю, ему не подскажешь в последний момент. Не дрогнет и не переметнется на сторону Тины. Так, я затяну, Эдрис. Макарчук. Макарчук. Мен Чингиз'ин мәсәлә хәтерен не чок истерем. Чингиз кими Азербайджанда олигархларын мәдисində олан Rusiya miqyaslı oliqarxlardan söhbət gedir. Yəni, bizdəkilər onun yanında oliqarx deyirlər də. Adam yoxdur. Amma Çingiz o məclislərdə özünə bu qədər hörmətlə yanaşır. Bunun qozuna da deyir, kim kimdir. Ay, yaxınlaşdı, şəkil çəkdirsin, nəsə götə girəndi eləsin. Yoxdur. Onun görə də mən hörmət edirəm. Çingiz mənim müğənni kimin olsun, mən Çingizlə işdən əlavə Çingiz birinci növbədə mənim dostumdur. Sonuçda sizin də, mənim də, əlinin də, vəlinin də, puldan, ailə vəziyyətdən asılı olmayaraq məqsədi nədir? Xoşbəxt olmaq. Əgər kimsə subay və xoşbəxtdirsə, bu bunun şəxsi işidir, bu xoşbəxtdir. Əgər kimsə 5 arvadla xoşbəxtdirsə, o da istəyir, yəni kimsə 5 arvad alır, kimsə məşuqə saxlayır və arvadı var, kimsə subaydır, eşq yaşayır.
sonucunda her birimizin məqsədi xoşbəxt olmaqdır. Ona görə belə bir formula yoxdur ki, insan evlənəcək, iki uşaq olacaq və bu formada xoşbəxt olacaq. Yəni xoşbəxtliyin düsturu yoxdur. Qardaş, xeyli vaxtı Azərbaycandan köçmüsən də, qaydanda bu elə Hüseyin Dəryanın oxuduğu məhəllələrdən nələri görmədim? Əvvəllər biz Vasifoyda məhəllədə durardıq. Birincisi hamını tanıyırdıq. Kim gəlirdi, kim gedirdi. Rüstəmov küçəsindən neftçilərə doğru gedəndə hamı ilə görüşürdük. Bilirdik ki, bugünkü gün mən neftçilərə getdim. Birincisi o 2-3 mərtəbəli, 5 mərtəbəli binaların arasındakı 25 mərtəbəli tikinti deformasiyasını gördüm, biraz məyus oldum. İkinci tərəfdən hər yerin belə obyekt olmağı və mənə yad olan insanlar sıxlığının artımı. 8 kilometr знает каждый. И тут такой геотический проект современной столицы, человечник огромный среди пятиэтажных, двухэтажек, среди зелени, простора и вот на тебе. Bir adam hansı köhnə məhəllə uşağısını görəndə istəyir qucaqlasın, öpsün ki, "Aa, nə yaxşı səni tapdım." Bir tam olaraq dəyişib. Tam olaraq dəyişib, tam fərqlidir. O deyil. Və sən onu axtarıb tapmaq istəyirsən, amma tapa bilmirsən. Və bu özəllik Bakıda nədir? Zavaqzalin uşaqları, Yasamal uşaqları, Sovetski uşaqları, Vasimov uşaqları. Mən xaricdə yaşasam belə, kimsə gəlir Kiyevdə, çayxana bazarda, karaoke-də girmişəm ayaq yoluna, bir də görəm bir dənə qaqaşmaya baxır belə. Oradan seçmək olmur da, bilmirsən, bizimkidir, Dağıstanlıdır, kimdir, belə. Mən də buna baxanda belə eləyir, Vasimov uşaqlarına eşq olsun, falan belə danışdı, çıxdı, getdi. Mən də dostumla idim. Deyirəm, gör necə maraqlı bir şeydir ki, insanlar Vasimov uşağı deyir, elə bil, məndən bir yerdə Harvard-da oxuyub, Oxford-da oxuyub. Amma bunun məğzi nədir? Biz eyni çətinlikdən keçmiş insanlarıq. Eyni dönəmi, eyni əziyyəti, eyni susuz, nə bilim, qətvə ilə qonşu gilə çinməyə gedirdik, ya nəsə belə bir proseslər var idi. Biz Emin Əfəndi ilə Vasimovda bölmüşük, Milli Yusifin prodüseri. Biz o dönəmdə işdən çıxırdıq, həftədə bir dəfə, iki həftədə bir dəfə masaja gedirdik. Masajdan çıxanda Emin Əfəndi mənə deyirdi ki, əslində biz masaja yox, biz bura çinməyə gəlmişik, amma uşaqların xəbəri olmasın. Çox, çox şəhər uşaq idi bizdən işləyənlər. Biz idi, ancaq Vasimovdan gələnlər, biz əslində masaj adından çinməyə gedirdik, çünki Vasimovda su olmurdu. Bu da bir maraqlı Vasimov uşaqlarının keçdiyi dönəmin bir özəlliyidir də. İdris, sənə bu Azrepin həvəskarlarının vermək istədiyi bir dənə sualı vermək istəyirəm. Ha, buyur. Niyə görə pastayı ucuzdurdun? Ha, bu, çox. Nə qədər vermişdin? Çıxmaz küçədən belə bir rapper necə ki çıxmayıb villada şəhid da budur. Monti, Nərmanov da əcəmi və nəsimi elmlər yasamalı çox olubdur təsir. Qara çıxur sabuncu, Bakıxanov, Razin neftçilər, xalqlar, əhmətli həzir. Kubinka 13-də demirsən ki, bütün küçələr bizimdir. Aydınlığını ver görək, hansı küçələr sizindir? Sən elə minəcəm ki, arxanla azadlıq metros da keçid olacaq. Sən elə minəcəm ki, barmaqla göstərəcəklər. Sən elə minəcəm ki, Vasimovda yaşamaq sənə çətin olacaq. Underground nə damla, nə röyən, nə miridir. Underground dizi və yeni musiqidir. Birincisi ona görə ki, Tibu başıma uşağıydı. Tibu qalib gəlməli idi. Yeni pərəsdə. Amma, yox, mən ora səhnəyə gələndə mənim yanımda iki nəfər müsif var idi məndən əlavə. Biri Fərid Spider idi, Murad Dadaşovun qardaşı və onun da Spider 187 kimi repdə kifayət qədər əmək olmuşdu. Biri Anar idi və mən dedim ki, əslində Pastorun deyiliş tərzi, recitativ var da rəbdə. Yox, mən səni gördüm, dedim, yox. Bu mənə yaxın deyil. Enerji Tibuda mən daha çox hiss etdim. Tibunu ilk dəfə burada gördüm. Amma ondan gələn enerji, recitativ, deyiliş tərzi, mən Tibu deyirəm. Heç birini mən Pastoru bundan öncə tanıyırdım. Yəni, yaradıcılığını görmüşdüm. Tibunu mən ilk dəfə orada gördüm. Tibun özündən mən üçün indi axırıncı dəfə təsadüf nəticəsində bir digər bir rapçinin toyunda belə salamlaşdıq. Heç mənim onunla nə dostluğum var, nə münasibətim var. Sadəcə mən düşündüm ki, uşaqlar, buna baxın, bu Fəridlə mənim aramda olan söhbət idi. Deyirəm, bu oğlan, Tibu, o birisindən daha yaxşı deyir. Fərid deyir, mənim də xoşuma gəlir. Zalda haradasa bir
2500-3000 adam var. Tam kışkırır, pastır. Mən deyirəm, bugün indi bu qədər fanatı gəlibsə, o demək deyil ki, bu qalib olmalıdır. Mən buraya gəlmiş, Yusif kimi gəlmişəmsə, Fəridə deyirəm mən. Mənim fikrimcə, Tibu daha yaxşıdır. Mən bura öz fikrimi deməyə gəlmişəm də, Yusif olaraq. Müəyyən Azrepdə xidmətlərimə görə sahib mənim bura çağırıblarsa, mənim şəxsi baxışım olmalıdır. Mən bura Rupur kimi cəmatın dediyini səsləndirməyə gəlməmişəm ki. Və dedim ki, mənim xoşuma Tibu daha çox gəlir. Привет, друзья! Дофамин здесь. Сегодня был классный день. У нас прошло интервью для очень крутого, популярного азербайджанского YouTube-канала T-News, который популярен также и в ТикТоке. Это основатель, ведущий, универсальный человек, человек-оркестр и позвоночник данного проекта. Передай привет моим подписчикам. Привет, всем привет. И этот, я Леом Дям. Вот так, вот так. Да, это, знаете, в стиле Кличко. Красиво говорить не могу, скажу от души. Вот так вот. Смотрите, я поделюсь нашим видео. Beğenmedin. Sence bu o bozbaş seviyesinde saydığın müğənni Azərbaycanlı. Hı-hı. Hansı partdadır? Açıq bilərsən. Çökə bilərəm, amma mənim üçün bozbaş meyarı yoxdur. Mən prodüseram və mənim bugünkü gün nəyim varsa, yaşadığım bir şəraitim, imkanım varsa, mən musiqidən qazanmışam. Əgər kimsə Üzeyir Mehdizadəyə bozbaş deyirsə, mən razı deyiləm. Çünki bu bəlkəm də qısqancılıqdan, şov əhlində qısqancılıq. Üzeyir Mehdizadənin elədiyi uğurun 50%-ını Azərbaycanın 95% artistləri edə bilməyibdi. Bu adam Özbəkistanda stadion yığır. Bu adamı türkmənlər qulaq asırlar. Bu adam Azərbaycan dilinə maraq oyadır. Çünki insan hansısa gülməsini başa düşmür. Və girir internetdə baxır ki, bu sözlə nə demək istəyirdi. Ona görə bozbaş sözü əksində mənim fikrimcə bir damğadır. Özü bir uğur qazana bilməyən insanların, başqasının, məsələn siz də video çəkirsiniz də, sizdə ola bilər ki, videonuzun altında xoşa gəlməz bir kommentlər olsun sizinlə bağlı. Siz onu yazan insanın həyatına baxsanız, onun problemi sizinlə deyil, onun yaşadığı həyat tərzindədir. O öz uğursuzluğunda siz onu qıcıqlandırırsınız, eşitdiyi mahnı qıcıqlandırır. Uğurlu insan heç kəsə xətirə dəymək istəmir, o öz yolunu gedir. O inkişaf edir və istədiyi məqsədə çatır. Neçə vaxtı Ukraynada yaşayırsan? Usta deyir ki, Ukraynalılar nazistdir. Qardaş, orada Çornucopa zat eşitmirsən? Əslində, mən 9 ildə Ukraynadayım, bir dəfə də 9 il ərzində mənim milli zəmində heç bir konfliktim olmayıb. Ukraynanın özəlliyi odur ki, azadlıq var. İstər nəinki millətdə, hətta dində, mən Ukraynada neçidə də gedirəm, Ukraynada Azərbaycanlılarla da görüşürük, gəzirik, klublara gedirik. Heç bir zaman bu cür zəmində konfliktimiz olmayıb. Amma Rusiyada əksinə. Rusiyada yaşayanlar da təsdiqləyər ki, axşam vaxtları tək getməyin, tək çıxmayın. Çünki o skinhead deyilən məxluq, onlar çox qorxaqdılar. Onlar belə deyək də, giyena kimi, yəni şakal kimi 5 nəfər, 10 nəfər düşsün, tutulka vırtındırsın, neynəsin. Bu, böyük əksəriyyəti Rusiyaya xas olan bir, bu LDPR Jirinovskinin partiyasının 90-cı illərin axırı yaratdığı bir dönəm idi, Rusiyaya bu lazım idi. Millətçi olmaq pis bir şey deyil. Biz də nəyə görə biz Azərbaycanlı olaraq, bugünkü gün Azərbaycanlı deyəndə bunun milli dəyərləri, Azərbaycan musiqisi, Azərbaycan dili, Azərbaycan mətbəxi. Bu bizim millətçi olmağımıza görə qorunub saxlana bilib də bugünkü günə qədər. Biz millətçi olmasaydıq elə niyə deyirdik ki, yəni bu musiqi bizimdir, bu Bayatı Şirazdır, nə bilim, Cahargahdır, bu bizim muğa. Yəni çünki biz millətçiyik. Amma nazizm başqa bir şeydir. Nazizm o deməkdir ki, mənə, məndən başqası da yoxdur. Sağ ol qardaş, Allah canını sağ olasın. Şad oldum, biz elə 2000-ci illərdən tanışıydık, yadınızda da Azal komandası. Bəli, bəli, Çardaq vaxtında. Çardaq vaxtında gəlmişdi. Şad oldum. Şad oldum, şad oldum. Sizə uğurlar arzu edirəm. Maksimum uşaqlarına salamlar. Və nə lazımdırsa o da yaranır. Yəni bu verilişində siz televiziyadan danışdınız. Su axır haradansa çıxır da. Yəni bu konseptdə səmimi verilişlərə də ehtiyac var ki, siz bunu yaradırsınız, insanlar da baxır. Mən TikTokda siz tez-tez rastlaşıram, amma YouTube-da da baxıram ki, artıq 100 mindən çox takipçiniz var, 10 milyonluq ölkə üçün
bu süper böyle bir göstericidir. Uğurlar. Çok sağ olun. Sağ olun.